الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وأزدنا علما. أما بعد، şəhər sözüdür. Gözəl sonluq barəsində. Yəni sonun yəni pis qurtarmasına yəni müəyyən səbəblər var idi. Onlardan bəzisini götürdük, ha? Hansı idi birincisi? Tövbəni gecikdirmək. Yəni tövbəni gecikdirmək yəni insanın sonunun pis qurtarması nədir? Pis qurtarmasına səbəbdir. Yəni hər bir vaxt, hər bir an insana vacibdir ki, günahların hamısını nə etsin? Yəni tövbə etsin. Hətta İbn Qayyim rahimehullah nə buyurur? Nə buyurur? İnsan deyir, tövbəni gecikdirdiyinə görə də tövbəyə ehtiyacı var. Yəni bəzən yəni şeytan vəsvəsə verir ki, yəni indi tövbə eləmə. Yəni sonra bir də qayıda bilərsən günaha. Yəni bir də qayıtsan, yəni çox qayıtsan, yəni Allah Taala bağışlamaz. Yəni belə bir vəsvəsə verir. Əksinə nə qədər yəni günaha düşdün, yəni tövbə etməlisən. Tövbə də o şərtləri ilə olmalıdır. Şərtləri ilə olmalıdır ki, yəni o günah yəni qəbul olunsun. Şərtlər də nə idi? İxlas hər bir əməl şərt olduğu kimi tövbə də şərtdir. Sonra əsas peşman olmaq, sonra əməli tərk etmək və gələcəkdə qayıtmamağı əzm etmək, qəti qərar vermək. Yəni yaxşı, belə olubsa və sonra yenə günaha qayıdarsa, yəni o tövbəsi sayılırdı, sonra yenə günaha qayıdarsa, yenə tövbə etməlidir. Yəni bu şərtlərin olursa. Yəni çünki burada şərt deyiləndə gələcəkdə qayıtmamağı əzm etmək. Və qayıtmama bəzən qayıtmamaq. Qayıtmamaqla qayıtmamağı əzm etmək arasında nə var? Fərq var. Əgər qayıtmamaq desən, sonra qayıtdınsa, nə o tövbə sayılmır. Amma bir də var, qayıtmamağı əzm etmək, niyyət etmək, qərar vermək, qayıtmayacaq. Ola bilər, insan yenə xatakardır da düşür. Yəni buna, əgər şərt belədirsə, onda əvvəlki tövbən tövbədir. Yenə düşdünsə, nə etməlisən? Yenə tövbə etməlisən. Və İbn Teymiyyə rahimehullah da nə buyurur? İnsanın etdiyi tövbəsinə görə yəni günahın silinməsi də və əvvəlki imana qayıtmasında da nə var? Yəni tövbəsindən asılı olaraq fərq var da. İnsan elə tövbə edər, yəni günahını silə bilməz. Və elə tövbə edər, günahını silər, əvvəlki imanına qayıda bilməz. Amma elə tövbə edər, günah da silinər və əvvəlki imanına qayıdar və yaxud da əvvəlkindən daha güclü yəni imana qayıdar və bu da nədən asılıdır? Tövbədə olan ixlasdan asılıdır. Və orada əsasdır, yəni mühüm olan nədir? Peşmançılıq. Peşmançılıq keçməsə də hədisdə də keçir ki, ən-nədəmətu tövbə, yaxud da yət-tövbə, yəni peşmançılıq özü tövbədir. Necə ki, bəzən qısa hədislərdə keçir ki, əl-həccu arafa, yəni arafa həcdir də, həccin əsas rükunu nədir? Arafa. O deməkdir ki, arafa, yəni həccin hər bir yerini əhatə edir. Və həmçinin də peşmançılıq şərtlərdən biridir, amma əsas olduğuna görə peşmançılıq, yəni özü tövbədir. Və ikinci də nə idi? Yəni arzunu uzatmaq, yəni uzun arzuda olmaq. Və Ali radiyallahu anhu varinə buyurur. Yəni qorxduğu iki xislət var idi. İki xislətdən çəkindirir. Onlardan nədir? Çünki dul əməl, yəni uzun arzu insan nədir? Axirəti unutdurur. Axirət yəni bir gəlir ki, yəni nəfsinə tabi olur. Yəni iki dənə xislət, yəni xislətlərdən bir nəfsinə tabi olmaq və həmçinin uzun arzu olmaq. Çünki insan nəfsinə tabi olmaz. Haqdan yayındırır və uzun arzu olmaq isə yəni dünyanı sevdirir və axirəti unutdurur. Və bunda qalmışam, ikincisində. Üçüncüsünü götürməmişəm.
Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselam ala eşrefil enbiya ve mürselin seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Ve peygamberimiz sallallahu aleyhi ve sellem yani müminleri yani uzun arzuya düşməkdən çəkindirəcək şeyləri onlara yönəltmişdir. Hansı ki o şeylər insana dünyanın mahiyyətini, yəni dünyanın həqiqətini insana göstərir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm yəni ölümü xatırlamağı və qəbirləri ziyarət etməyi və ölüləri yumağı və cənazələri, cənazəni müşahidə etməyi və xəstələri ziyarət etməyi və salih insanları ziyarət etməyi buyurmuş. Və bunlar da yəni insanı uzun arzudan, uzun arzu içərisində olmaqdan edir, yayındırır. Çünki bu işlərin hər biri bir insanın qəlbini oyadır. İnsanın qəlbini oyadır, qəflətindən oyadır və onun qəlbində bəsirət yaradır. Və bu barədə qısaca olaraq yəni danışaq və bunlardan birincisi yəni ölümü xatırlamaq. Çünki insan daima ölümü xatırlayarsə, yəni dünyanı tərk edər, yəni dünyaya qapanmaz və axirətə rəğbəti, istəyi daha da artar. Və həmçinin insanın ölümü xatırlaması, yəni salih əməlləri, yaxşı əməlləri yerinə yetirməyə onu sövq edər. Və həmçinin dünyadakı haram, o şəhvətlərə yəni meyl etməz. Əbu Hüreyrə radiyallahu anhudan gələn rivayətdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Əksiru min zikri hədimin ləzzət. Yəni ləzzətləri parça-parça edən ölümü çox yada salın. İbn Umar radiyallahu anhudan gələn rivayətdə Qala raculun minəl ansar. Ənsarlardan bir kişi deyir ki, Mən ətiyyəsun nəs. Yəni, insanların ən ağıllısı Və əkramun nəs, ya Rasulallah, ey Allahın Rasulu, insanlar içərisində ən keyyis, yəni ən ağıllısı və ən hürmətlisi kimdir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də buyurur ki, Əksəruhum lilməvti zikra. Yəni, ölümü çox yada salan Və əşədduhum isti'dədən ləhu Və onlar içərisində Onun üçün daha çox hazırlaşan Ulaikə humul əfkəs Və onlardır Yəni keyyis, ağıllı insanlar Zəhəbu bi şərafü dünya və kəramətül əxirə Onlar dünya şərafini və ahirət kəramətini əldə edənlərdir Və bundan sonra da insan fikirləşsin Yəni bu ölənlər barəsində Yəni ölülər barəsində O ölən insanlar Bədən tərəfdən güclü deyildirlərmi? Və onlar mala malik deyildirlərmi? Onlar yaxşını əmr edir və pisdən çəkindirirdilər. Və bu gün isə artıq yəni onların cəsədlərində qurdlar var. Artıq qurdlar onların cəsədlərini dağıdıb və onların sümüklərini səpələyib. Sonra yəni fikirləşməlidir ki, insan özü bu ölümdən salamat qalacaqmı, qalacaqdırmı? Yoxsa onların çatdığı yerə o özü də çatacaqdırmı? Ulaikə fəyəstəiddü litiqtəddər və buna görə bu fikirləşdikdən sonra o diyar üçün yəni hazırlaşsın, yəni salih əməllərlə. Və bundan sonra qəbirləri, qəbirsanlığı ziyarət etmək və bu da olduqca qəlb üçün böyük yəni ibrətdir. Əgər insan o zülmətli, o qazılmış məskənləri gördüyü zaman və görər ki, artıq son budur. Və ölünün yəni sahibləri, o diri insanlar ölünü bastırdıqdan sonra onun üzərinə torpağı atırlar. Onu bu darsqal, yəni ləhd içərisində, qəbir içərisində tərk edib gedirlər. Onun üstünü kərpiclərlə bağladıqdan sonra qayıdırlar və onun mallarını bölüşdürürlər. Və ona xas olan mallara malik olurlar. Və onun qadınları başqaları ilə evlənir və müəyyən müddətdən sonra o ölən insan unudulur. Amma baxmayaraq ki, O ölməzdən əvvəl söz sahibidir evində. Əmr edirdi, onun əmrinə itaat olunur və qadağan edir, ona heç kəs qarşı çıxmırdı. Ona görə mömin, yəni qəbristanlığı ziyarət edərsə və bu barədə fikirləşərsə, yəni bunun bu faydanı dərk edər və Peyğəmbər sallallahu aleyhi və səlləmin sözündə olan bu faydanı deyəcək Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki Zurul qubur fə innəhə tudəkkirul mavut Yəni qəbirsanlığı, qəbirləri ziyarət edin çünki qəbirləri ziyarət etmək ölümü, yəni ahirəti xatırladır Və həmçinin
ölüləri yumaq və cənazəni müşahidə etmək, yəni cənazəni ardınca getmək, həqiqətən, yəni bu, yəni taxta halına gələn cəsədi çevirməkdə, yəni o yuyan taxtanın üzərində yuyan üçün yəni böyük bir ibrət vardır və o həyatında yəni güc sahibi, qüdrət sahibi idi. Heç kəs ona yaxınlaşa bilmir, onu çevirə bilməzdi. Yəni heç kəsin onun izni olmadan heç kəs ona yaxınlaşa bilməzdi. Və onun heybəti var idi. Və artıq isə o indi sönmüş bir bədənə, öləndən sonra sönmüş bir bədənə çevrilib. Onda heç bir hərəkət yoxdur. Yuyan insan onu istədiyi kimi çevirir. Məkul Ad-Dimeşqi bir cənazəni gördüyü zaman deyərdi ki, siz də onun arxasınca gedin və biz də və gedəcəyik onun arxasınca və bu böyük bir möcüzədir və sürətli keçən bir qafillikdir. Hər bir insan birinci gələndə, axırıncı gələndə hamısı gedir, onun heç bir yəni dərk etməsi ağlı yoxdur. Osman radiyallahu anhu bir cənazəni müşahid etdiyi zaman və qəbrinin üzərində dayandığı zaman bir o ağlayardı. Yəni Osman radiyallahu anhu yəni qəbrin üzərində dayandığı zaman çox ağlayar və ona deyilərdi ki, cənnət xatırlanır və cəhənnəm xatırlanır, sən ağlamırsan. Amma qəbrin üzərində dayandığın zaman isə ağlamağa başlayırsan. Və o da buyurur ki, Səmi'tu Rasulullah sallallahu aleyhi və səlləmə yəqul, İnnəl qabrə əvvəlu mənəzil-əxirə, fə in necə minhu sahibuhu fəmə ba'dahu əysəru minhu, və in ləm yəncu minhu fəmə ba'dahu əşəddu. Və o da buyurardı ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin, yəni belə dediyini eşitmişəm. Yəni qəbir, yəni insanın indiyi, düşdüyü ahirət mənzillərindən ilk mənzilidir. Əgər bir insan qəbirdən salamat çıxarsa, ondan sonra gələn daha da asan olacaqdır. Əgər o nicat tapmadısa qəbirdə və ondan sonra gələn daha şiddətli olacaqdır. Amma salihləri ziyarətə gəldikdə isə, həqiqətən salih insanları ziyarət etməkdə də, yəni qəlbin o qəflət yuxusundan oyanması və insanın himmətinin, iradəsinin də güclənməsi vardır. Və çünki ziyarət edən insan salihləri görür və onların yəni ibadətdə nə qədər çalışqanlığını və həmçinin itaətdə bir-birlərini ötməsini görür və görür ki, onların yalnız qayəsi, məqsədi Allah rizasıdır və onların bundan başqa hədəfi yoxdur. Yalnız yəni Allahın cənnətinə nail olmaq və yəni bu fani dünyaya bel bağlamaqdan onlar üz döndəriblər və onunla məşğul olmaqdan, çünki fani dünyaya bel bağlamaq, yəni onunla məşğul olaraq yayınmaq insanı o şərəfli yoldan yayındırır, çünki bir bu maniyədir və Allah Teala Peyğəmbərini yönəldib ki, nəfsini, yəni özünü yəni belə bir insanlarla səbirli saxlasın, necə ki Allah Teala Kəhf surəsi 28-ci ayədə buyurur: Vasbir nəfsəkə məalləzina yəd'una rabbəhum bilğadəti vəl-əşiyyi yuriduna vəcəhə ولا تعد عيناك عنهم تريد زينة الحياة الدنيا ولا تطع من أغفلنا قلبه عن ذكرنا واتبع هواه وكان أمره فرطا. Sən nəfsini səbirli saxla. Kimlərlə yanaşı? O kəslər ki, səhər axşam Rəbbinə dua edər, ibadət edər Rəbbinin rızasını qazanmaq üçün və sən üzünü onlardan çevirmə. Yəni dünya bərbəzər, dünya həyatının zinətini istəyərək onlardan üzünü çevirmə və qəlbini bizi xatırlamaqdan, yəni Qur'anı zikr etməkdən, xatırlamaqdan qafil etdiyimiz və nəfsi istəyinə tabi olan və bütün işlərində ifrata varan kimsəyə tabi olma, itaat etmə. Həsən-ül Basr rahiməullah deyilir ki, Yə Əbə Səid, ey Əbu Səid, ey Səidin atası, Keyfə nəsna, necə edək? Ənucəlisu əqvamən yuxalbifunənə حتى تكاد قلوبنا تطير فقال والله إنك أن تخالط أقواما يخوفونك حتى يدركك أمن خير لك من أن تصحب أقواما يؤمنونك حتى يدركك خوف. Və soruşurlar ki, Əbə Səid, necə edək? Yəni biz yəni o qövmlərinə oturaq mı ki, onlarla oturduğumuz zaman onlar bizi qorxudurlar. Hətta deyə qorxudan az qala qəlbimiz yerindən çıxsın, qopsun. Və o da buyurur ki, vallahi Allaha and olsun ki, yəni sizin belə bir qövmlərlə oturaraq, yəni onlar sizi qorxudurlar və sonra qiyamət günü əmin olacaqsınız. Əmin olmağınız daha xeyirlidir, yəni o qövmlə oturmaqdan ki,
Onlar sizi əmin edirlər, bu dünyada sizi qorxusuz edir, amma qiyamət günü isə qorxu içərisində olacaqsınız. Yəni, o qövmdən oturmaqdan daha xeyirli sizin belə bir qövmdən oturmağınız ki, onlar sizi qorxudurlar. Yəni, insan dünyada qorxu içərisində olarsa, insan nə qədər dünyada qorxarsa, bir o qədər qiyamət günü nə olacaqdır? Əmin olacaq, qorxusu olacaqdır. Əgər insan dünyada qorxmasa, qiyamət günü bəndələrin toplandığı gün, necə ki, müqəddəs hədisə gəlmişdir, o qorxu içərisində olacaqdır. Və həmçinin səbəblərdən də üçüncüsü, yəni günahı sevməkdir. Yəni insanın sonunun, yəni pis qurtarmasına səbəblərdən üçüncüsü, insanın yəni günahı sevməsi, yəni asiliyi sevməsi və ona bir növ öyrəşməsi, ona vərdiş etməsi. Əgər insan günahlardan, asiliklərdən birinə vərdiş edərsə, ona öyrəşərsə və ondan tövbə etməsə, artıq yəni şeytan yəni onun qəlbinə hakim olur və həmçinin axır anında da onun fikrinə hakim olur. Belə, yəni günahı sevən insanın fikrinə hakim olur. فَإِذَا أَرَادَ أَقْرِبَاءُ أَنْ يُلَقِّنُوا شَهَادَةً لِيَكُونَ آخِرَ كَلَامِ لَا إِلَٰهَ إِلَّا اللَّهُ ضَغَتْ هَذِهِ الْمَعْصِيَةُ. Əgər onun ölüm vaxtında, ölüm anında, əgər qohumları ona La ilahe illallah kəlməsini təlqin etmək istədiyi zaman, onda olan bu masiyə, o günah onun fikrinə üstünlük gəlir və ona nə ilə məşğul olursa, görürsən insan ölüm anında da məşğul olduğu etdiyi əməlləri və yaxud da sözlərlə ortaya çıxarır. Bu arada yəni misallar çoxdur. Misallardan biri odur ki, və qilə li axar qul la ilahe illallah fəcəalə yuğanni. Yəni ölüm ayağında olan bir kəsə deyilir ki, la ilahe illallah kəlməsini söylə, o isə yəni mahnı oxumağa başlayır. Və rubbəmə ədrakəhul məvt fil məasiyyəti nəfsiyyə. Yəni ola bilsin, yəni ölüm insana, yəni o günahın özündə, yəni günahı işlədiyi vaxt yəni ona çata bilər və Allah Taalayə, Allahı qəzəbləndirən bir halda qovuşa bilər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, Mən mətə alə şeyin bəəsəhullahu aleyhi. Yəni kim bir şey üzərində ölərsə, yəni hansı əməl üzərində ölərsə, Allah Taala onu onun üzərində, öldüyü əməl üzərində dirildər. Və dördüncü həmçinin səbəblərdən intihar etmək, yəni insan özünü öldürməsi və görürsən deyil, müsəlmanın başına bir çətinlik, müsibət gəldiyi zaman müsəlman əslində yəni səbr etməlidir. Yəni o çətinliyin, müsibətin savabını Allahdan ummalıdır. Çünki səbr edərsə və üstəlik müsəlman Allahdan savab umarsa iki qat yəni savab qazanır. Yəni bir səbrinə görə və ikinci də Allahdan savab umduğuna görə. Və bunun üçün əcir vardır. Əgər insan müsəlman, yəni özündən çıxarsa, müsibət zamanı və bu həyatdan bezərsə və bunun üçün ən yaxşı yolu bu xəstəliklərdən, problemlərdən, yəni xilas olma yolunu intiharda, yəni özünü öldürməkdə görərsə, artıq o insan günahı seçmiş və Allahın qəzəbinə tələsmişdir. Allahın qəzəbinə məruz qalmağa tələsmiş və haqsız yerə öz nəfsini öldürmüş. Çünki nəfs insanın ona malikdir, əmanətdir. İnsan nəfsini nə etməlidir? Yəni qorumalıdır. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Kim fəmən radiyə fələhu rida." Yəni müsibət anında insana yəni üzərinə düşən nədir? Razı qalmaq. Kim razı qalarsa, ona Allahın razılığı vardır. "O mən səxita fələhu suqt." Yəni kim qəzəblənərsə müsibət zamanı ona da Allahın qəzəbi vardır. Yəni insan yəni buna yönələrsə və bezərsə və özünü intihar etməyə yönələrsə, bir növ o insan Allahın qəzəbinə yönəlir. Və Buxarıda gələn hədisdə Əbu Hüreyrə rəziyallahu anhudan Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, "Əlləzi yaxniqu nəfsəhu yaxniquha finnar." O kəs ki özünü boğaraq öldürür, o insan cəhənnəmdə də odda da özünü boğacaqdır. وَالَّذِي يَطْعَنُ نَفْسَهُ يَطْعَنُهَا فِي النَّارِ. Və o kəs ki özünü vuraraq, bıçaqla, dəmirlə vuraraq öldürərsə və o özünü yəni cəhənnəmdə də belə vuraraq yəni öldürəcəkdir. Yəni əbədəl əbidin, yəni daima özünü yəni öldürəcək, diriləcək, öldürəcək, yəni ona bir cəza olaraq. Buxarı və Müslimdə gələn rivayətdə Əbu Hüreyrə radiyallahu anhudan
Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Ebu Hüreyre gələn rivayət deyir ki, şəhidə racülün mə'a Rasulullah sallallahu aleyhi ve sellem Xeybar. Fəqali racülün mən yud'a bil-İslam əv yed'a bil-İslam hədə min əhlin-nar. Fələmmə hadaral-qital qatələl-racül-qitalən şədidə. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemlə birgə Xeybər döyüşündə, yəni bir kişi iştirak edir, və yəni İslam mənsub olanlardan biri idi və Peyğəmbər sallallahu aleyhi ve sellem yəni onun barəsində deyir ki, o cəhənnəm əhlindəndir. Baxmayaraq ki, o yəni o döyüşdə yəni güclü iştirak etmiş, yəni kafirlərə qarşı şiddətli döyüşmüşdür. Və ona yəni yara üz verir, yaralanır. Fəqilə ya Rasulullah, əlləzi qultə lehu ənifə innəhu min əhlinnər fəinnəhu qad qatilə ləyəmə qitalən şədidə. Və deyirlər ki, ey Allahın Rasulu, sən ki, biraz əvvəl dedin, o filankəs cəhənnəm əhlindəndir, o düşmənə qarşı şiddətli vuruşmuşdur. Peyğəmbər s.ə.v. buyurur ki, fəqal nəbi s.ə.v. İlən nafətə də bəadul müslim ən yartəb. Yəni, Peyğəmbər s.ə.v. demişdir ki, o cəhənnəm əhlindəndir, az qala müsəlmanlardan bəlsi, yəni şübhəyə düşsün. Fəbeynəhum alə dəlik iz qilə ləhu innəhu ləm yəmud və ləkin bihi cirahın. Və bu vaxt ona deyir ki, onda yara var, yaralanıb, hələ ölməyib. Fələmmə kəni minəl-leyl ləm yəsbir aləl-cirah, fəqatələ nəfsəhu. O gecə ikən artıq o, yəni yaranın şiddətinə, əziyyətinə dözmür və özünü öldürür. Fəəxbərə Nəbiyyə sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allahu əkbar, əşhədu ənni abdullah, şəhadət edirəm ki, mən Allahın qulu və elçisiyəm. Thumma əmrə bilələ fənədə, sonra Bilala əmr edir ki, insanları çağırır, ənnəhu lən yədxuləl cənnə illə nəfsun müslimə və buyurur ki, bilin ki, cənnətə yalnız müsəlman bir nəfs daxil olacaqdır və ənnəllaha lə yüəyyüdü hədəd dinə bir racülül fəcir və Allah Teala yəni bu dinə facir bir insanın səbəbi ilə də yardım edir, təyid edir, kömək edir. Və burada həmçinin biraz bir neçə yəni müjdə var və o müjdələrə əsasən, əlamətlərə əsasən yəni demək olar ki, yəni insanın sonunun gözəl qurtarmasına bir əlamətdir, səbəbdir və Peyğəmbər s.ə.v. buna diqqəti yönətmiş. İlə kənə vəfatul abdu mə vahidət minhə kənə dəlikə fəələn tayyibə. Əgər deyil, insanın, qulun vəfatı bunların biri ilə olarsa, onun üçün bir yaxşı əlamət, bir yaxşı müjdə ola bilər. Və bunlardan birincisi nutquhu bi kəlimət təvhid, yəni ölüm ayağında təvhid kəlməsini söyləməsi. Hakim ondan gələn rivayətdə Muaz ibn Cəbər qala qala Rasulullah sallallahu aleyhi və səlləm mən kənə axiru kəlamihi la ilahə illallah dəxələl cənnə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Muaz ibn Cəbər radiyallahu anhudan gələn rivayətdə yəni kimin axır kəlamı son sözü la ilahə illallah olarsa o cənnətə daxil olar. Yəni burada son sözü deyildikdə, yəni ondan sonra gərək yəni başqa söz danışmasın. Ola bilər, yəni desin, bir saatdan, iki saatdan sonra ölsün, yəni ondan sonra başqa sözün deyilməməsi. Və ikinci, şəhid olaraq ölməsi, yəni Allahın kəlməsini uca etmək, ucaltmaq yolunda şəhid olaraq ölməsi, bu da yaxşı əlamətlərdəndir. Allah Teala Quranda Əli İmran surəsi 169-171-ci ayələrdə buyurur: "Və lə təhsəbənnəlləzîna qutilû fî səbîlilləhi əmvâtə, bəl əhyâun 'ində rabbihim yurzaqun." Yəni Allah yolunda öldürülənləri sən ölü hesab etmə. Əksinə onlar Rəbbi qatında dirildirlər. Onlar ruzilənirlər, yurzaqun ruzilənirlər. Fərihînə bimə ətâhumullâhu min fəzli. Və onlar Allah Teala tərəfindən verilən o lütfə, nemətə görə sevinirlər. Və yəstəbşirunə billəzinə ləm yəlhəqu bihim min xalfihim əllə xovfun aleyhim və ləhum yəhzənun. Və onlar həmçinin onların arxalarınca gəlib hələ onlara çatmayanlar barəsində sevinirlər ki, onlar nə qorxu görəcəklər, nə də qəmqüssə görəcəklər. Yəstəbşirunə bi ni'mətin min Allah və fadlin və ənnəllaha lə yudiyu əcrəl müminin. Və həmçinin onlar sevinirlər Allah Teala tərəfindən verilən hər bir nemətə, hər bir lütfə və həmçinin o xəbərə görə ki, Allah Teala müminlərin əcirlər, mükafatını zay etməyəcək, yəni əvəzsiz qoymayacaqdır. Və üçüncü,
Yəni müjdələrdən, yaxşı əlamətlərdən, ən yəmutə qadiyən fi səbilillah, yəni Allah yolunda vuruşaraq insanın ölməsi və yaxud yəni həcdə ikən ihramda ölməsi, muhrim ikən ölməsi, ihramda ikən ölməsi və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən qutilə fi səbilillahi fəhüvə şəhidun. Kim Allah yolunda öldürülərsə, o şəhiddir. Və mən mətə fi səbilillahi fəhüvə şəhid. Və ikinci isə, kim Allah yolunda ölərsə, o da şəhiddir. Öldürülərsə və Allah yolunda ölərsə, o şəhiddir. Və Peyğəmbər s.ə.v. ihramda olan insan barəsində buyurmuşdur ki, hansı ki onu dəvəsi yıxaraq, onu taxtayır və ölür, deyir ki, İxsiluhu bimə'in və sidrin. O həcdə ikən ölən barəsində buyurur ki, onu yuyun, su ilə və sidrlə yuyun. Və kəffinuhu fi səvbeyhi. Və onu iki paltarında, həm rida, həm də izarında, yəni kəfənləyin. Və lə tuxammiru rəsəhu. Və başını örtməyin. Başını örtməyin. Fə innəhu yub'atü yəvməl qiyaməti mülabbiyyə. O, qiyamət günü təlbiyə gətirilərək diriləcəkdir. Qiyamət günü təlbiyə gətirilərək diriləcəkdir. Və dördüncü, həmçinin yəni, əlamətlərdən insanın yəni, son əməli itaət olması, yaxşı əməl olması. Hüzeyfə radiyallahu anhından gələn rəvayətdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Mən qalə la ilahə illallah İbtiqa vəchilləhi Xutimə ləhu bihə dəxaləl cənnə. Kim lə iləhə illallahı kəlməsini, yəni Allah rızası üçün deyərsə və o kəlimə ilə də o insanın sonu bitərsə, yəni ölərsə, cənnətə daxil olar. Və mən samə yəvmən ibtiqə vəchilləhi xutimə ləhu bihi dəxaləl cənnə. Və kim bir gün Allah rızası üçün oruç tutarsa, və o gün onun sonu tamamlanarsa cənnətə daxil olur. Yəni orucla sonu tamamlanarsa, yəni Allah rızası üçün tutduğu orucla onun sonu tamamlanarsa cənnətə daxil olar. Və mən təsaddəqə bi sadəqətin ibtiqə vəchilləhi xutimə ləhu bihə dəxaləl cənnətə rəvahu Əhməd. Və kim bir sədəqə verərsə, yəni Allah rızası üçün, yəni ixlasla, görürsən, hər birisində vurğulanır ixlas. Yəni çünki ixlasız verilərsə Yəni, onun faydası yoxdur. İxlasla sədəqə verilərsə və onunla da onun sonu tamamlanarsa, cənnətə daxil olar. Və həmçinin beşinci yəni müjdələrdən, əlamətlərdən o şəriətin qoruduğu, şəriətin qoruduğu o beş şeyi müdafiə etmək, qorumaq yolunda ölərsə. O nədir beş şey? Din, nəfs, mal, nəfs yəni canını qorumaq, malını qorumaq, Vəl-irz, namus və ağıl, ağılını qorumaq yolunda ölərsə, o da yəni yaxşı əlamətlərdəndir. Səid ibn Zeyd qal Rasulullah sallallahu aleyhi və səlləm, Mən qutilə dünə məlihi fəhüvə şəhid. Kim malı uğrunda öldürülərsə, o şəhiddir. Və mən qutilə dünə əhlihi fəhüvə şəhid. Və kim ailəsi uğrunda öldürülərsə, o da şəhiddir. Və mən qutilə dünə dinihi fəhvə şəhid o dini uğrunda öldürülərsə o da şəhiddir və mən qutilə dünə demihi fəhvə şəhid və kim də yəni qanı uğrunda öldürülərsə o da şəhiddir və hədisi Əbu Davud kimi rivayət etmişdir və həmçinin altıncı bu vəba o yoluxucu xəstəliklərin hər hansı birinə səbəbi ilə ona səbr edərək və savabını Allahdan umaraq ölərsə və Peyğəmbər sallallahu aleyhi və səlləm yəni bunların bəzisini diqqəti yönətmiş və bunlardan birincisi taundur taun xəstəliyi vəba xəstəliyidir və Ənəs ibn Məlikdən gələn rivayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki Ət-taunu şəhədətü li kulli muslim yəni taun xəstəliyi hər bir müsəlman üçün şəhidlikdir Və sonra xəstəliklərdən sul xəstəliyi, yəni tuberkuloz xəstəliyi, vərəm xəstəliyi Raşid ibn Hübeyşdən gələn rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki qatlul muslimi şəhədə və ta'unu şəhədə və l-mərətü yaqtulha və lədühə cəm'a şəhədə və sullu şəhədə Yəni bu neçə şey keçir burada
taun şahadəti şəhidlikdir. Yəni o qadın ki, onu uşağı öldürə, yəni doğum səbəbi ilə ölərsə qadın, o da şəhidlikdir. Və həmçinin yəni vərəm xəstəliyi, tuberkuloz xəstəliyindən ölərsə, o da şəhidlikdir. Və həmçinin yəni qarın xəstəliyi, qarın xəstəliyinə tutulan, qarın xəstəliyindən də ölmək, bu da şəhidliyə səbəbdir. Abu Hurayra radiyallahu anhdan gələn rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Və men mətə fil batni fəhuvə şəhid." Müslim rivayət etmişdir. Kim yəni qarın xəstəliyinə görə ölərsə, qarın xəstəliyindən ölərsə, o da şəhiddir. Və burada əlavə olaraq gətirir, zətul cəm deyən bir xəstəlikdir. Buna plevrit ilə ağciyər pərdəsinin iltihabı. Cabir ibn Uteyk, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm və sahibi zətil cəm bir şəhid və həmçinin yəni o xəstəlik olan da şəhiddir. Və həmçinin qadının nifasında ölməsi. Yəni doğduqdan sonra nifasında ölməsi, bu da Ubəd ibn Samit'dən gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Vəl-mərətu yaqtuluha vəladuha cəm'a şəhadə." Və həmçinin o qadın ki, yəni uşağı onu öldürür, yəni doğum səbəbi ilə, yəni ölərsə, o da şəhidlikdir. Və həmçinin qərq olaraq, yanaraq və uçurum altında qalaraq, yəni ölmək də, bu da şəhidlikdir. Abu Hurayrə radiyallahu anhundan gələn rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Əş-şuhadəu xamsatun", yəni şəhidlər 5-dir. "Əl-mad'un", yəni taun xəstəliyindən ölən, "vəl-mabtun", yəni qarın xəstəliyindən ölən, "vəl-ğariq", "vəl-ğaraq", yəni bataraq, qəlq olaraq ölən və həmçinin "sahibul-hədmi", yəni uçurum altında, yəni hər hansı uçurum altında qalaraq ölən. Və başqa rivayətə gəlir, Cabir ibn Uteyk deyir: "Qala qala Rasulullah sallallahu əleyhi və səlləm: "Əş-şuhadə səbə sual qatli fi səbilillah, əl-mad'un şəhid vəl-ğariq şəhid və sahibu zati cəm şəhid vəl-mabtun şəhid vəl-hariq şəhid vəl-ləzi yamutu tahta al-hadm şəhid vəl-mar'atu tamutu bi cəm'in şəhidə." Yəni burada 7 şey keçir. Hakim gətirir, deyir: "İsa səhid və Zəhəbi müvafiq olub." Yəni o bir Allah yolunda öldürülən şəhidlərdən qeyri, yəni döyüşsüz ölən şəhidlər, bunlar yəni qəlq olaraq ölən, qəlq olaraq, yəni suda bataraq öləndir. Sonra zətul cəm xəstəliyi, yəni plevrit xəstəliyi və qarın xəstəliyindən ölən və yanaraq ölən və uçurumun altında qalan və həmçinin yəni o qadın ki, doğum səbəbi ilə öləndir. Və həmçinin səbəblərdən 9-uncusu cümə gecəsi və yaxud da cümə gündüzü, cümə günü ölmək. Abdullah ibn Amr radiyallahu anhumədən gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mə min muslimin yamutu yawməl cum'ati aw leylatal cum'ati illa waqahu Allahu fitnatal qabri." Həmçinin bu açıq-aydın dəlildir ki, qəbr əzabından qurtarmaq üçün. Və Abdullah ibn Amr radiyallahu anhumədən gələn rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hər hansı bir müsəlman cümə günü və yaxud da cümə gecəsi ölərsə, Allah Teala onu qəbir fitnəsindən qoruyar. Və həmçinin ölüm anında 10-cu alın təri ilə ölmək. Alın təri ilə ölmək. Burayı da Hüseyb radiyallahu anhudan gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Əl-mü'minu yamutu bi'araqil cəbin." Mömin, yəni alın təri ilə ölər. Mömin insan alın təri ilə ölər. Və sonda da yəni qısaca olaraq, yəni gözəl sonluğu qazanmaq üçün əsas səbəblərdən birincisi, gözəl sonluğu əldə etmək üçün əsas səbəblərdən birincisi təqvalı olmaq. Yəni insan həm gizlidə və həmçinin aşkarda təqvalı olması, yəni Allahdan qorxması. Təqva da bildiyimiz kimi nədir? İnsan özü ilə Allahın qəzəbi və yaxud əzabı arasında maniə tutmasıdır. Yəni lüğəti mənası da odur ki, insan özü ilə xoşlamadığı bir şey arasında maniə tutması təqvadır, lüğəti mənası. Amma onun şəri mənası isə insan özü ilə Allahın əzabı və yaxud da qəzəbi arasında maniə tutması. Əlbəttə ki, insan Allahın qəzəbini və Allahın əzabını da xoşlamır. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmdən gələn hər bir şeydən möhkəm yapışmaq və bu da nicat yoludur. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmdən gələn hər bir şeylə möhkəm yapışmaq, onun buyurduqlarını möhkəm tutmaq
Allah Teala Quranda buyurur ki, Əl-i İmran surəsi 102-ci ayədə: "Ya eyyuhellezine amanu taqullaha haqqa tuqatihi və la tamutunna illa və entum muslimun." Yəni ey iman gətirənlər, Allahdan haqqı ilə qorxun, Allahdan haqqı ilə qorxun və müsəlman olmadıqca ölməyin. Və Allahdan haqqı ilə qorxun sözünü başqa ayə təfsir edir. O ayə nədir? Fəttəqullaha məstədatum. Yəni bacardığınız qədər, yəni gücünüz çatdığınız qədər Allahdan qorxun. Yəni haqqı ilə qorxun sözünün mənası nədir? Yəni gücünüz çatdığınız qədər Allahdan qorxun. Və bu ayənin yəni müəyyən təfsirləri var. Təfsirlərdən birində də alimlər buyurur ki, nə deməkdir? Yəni müsəlman olmadıqca ölməyin. Yəni Allahdan haqqı ilə qorxun və müsəlman olmadıqca ölməyin. Yəni bu o deməkdir ki, yəni insan bir ibadətdən, itaətdən çıxdıqdan sonra başqa bir itaət əməlinə, yaxşı əmələ daxil olmalıdır ki, ona başlamalıdır ki, yəni o ölüm onu yaxaladığı zaman nə üzərində olsun? İtaət üzərində müsəlman kimi olsun. Və həmçinin müsəlman günahlardan şiddətli olaraq çəkinməlidir. Çünki böyük günahlar, yəni həlak edici günahlardır, insanı həlak edir. Amma balaca günahlarda davamiyyətli olarsa, artıq nəyə çevrilir? Böyük günahlara çevrilir. Əgər tövbə olmazsa, bağışlanmaq olmazsa, insan bağışlanma diləməzsə, artıq insanın qəlbini, mamır və yaxud da pas onu örtür. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də buyurur ki, İyyəkum və muhaqqiratiz zunub. Yəni siz o, yəni özünüz, yəni balaca gördüyünüz günahlardan çəkinin. Haqir görmə. Yəni bəzən insan onu aşağı görür. Yəni o günahlardan da çəkinin. Fəqavmin nəzəlu fi batni vadin fəcəəzə bi'udin və cəəzə bi'udin hattin daccu xubzətən və innə muhaqqiratiz zunub mətə yuqaz bitə bihə sahibuhə tuhlikuhu. Peyğəmbər sallallahu əleyhi və səlləm misal gətirir və xırda günahlara, balaca günahlara o qövmün məsəlinə bənzəyir ki, bir vadiyə enərlər. Vadiyə endikdən sonra, yəni ocaq qalamaq üçün, yəni birisi bir balaca çubuq gətirir, o birisi balaca, o birisi balaca və onunla artıq onlar istədiklərini bişirərlər, öz məqsədlərini çatarlar. Və həmçində balaca günahlar da belədir. Yəni toplanaraq artıq sahibini həlak edir. Və həmçinin qurtarmaq üçün, yəni insan sonunun yaxşı qurtarması üçün əsas amillərdən də biri daima zikr üzərində olması. Yəni Allahın zikrini daima etməsi. Kim Allahın zikrinə davam edərsə və onunla sonu qurtararsa, yəni axır kəlamı Lə iləhə illallah kəlamı olarsa, artıq o insan Peyğəmbər sallallahu aleyhi və səlləmin müjdəsinə nail olan bir insandır. Necə ki Peyğəmbərə sallallahu aleyhi və səlləm buyurmuşdur: "Mən kənə axirə kəlamihi Lə iləhə illallah dəxələl cənnə." Kimin son kəlamı, axır kəlamı Lə iləhə illallah sözü olarsa, o yəni cənnətə daxil olar. Və Allah Teala'dan istəyirik ki, hər birimizin sonunu yaxşı etsin və Lə iləhə illallah kəlməsi ilə yəni dünyadan köçməyə müvəffəq etsin və hər bir əməllərimizlə sonunu yaxşı əməl etsin. Salamun əleykum Muhammedun və alə alihi və səhbi əcməin.